Salam aleyküm əziz izleyiciler. Bugünlerim avqustun 25-i. 25 avqustu çektiğim heyvanlar. Heyvanlar 500 baş heyvandır. Heyvan satılır belə kom. 500 heyvanın 300 dənəsi belə birinci qarına xam şişəkdi. Birinci qarına. İçində vot qızılı yerli şişəklər var. Heyvan belə kom şəkildə də satılır. Seçmə də satılır. İnşallah alan ürəyinə tədistir heylə də yan satılır. İnşallah heyvan koyulacak YouTube'a, TikTok'a koyulacak. Xayiş edirəm, ekranı tıklayın. Alan zəng eləsin, əlaqə nömrəsi koyulacak. İnşallah alan zəng eləsin, gəlsin, yıxsın, aparsın. Heyvanın içində 10 dənə zəif heyvan var, o mənim deyil. Çobanların da, arıq heyvanlar var. Mənim heyvanlarım, bax bu boz heyvanlardır. Nə qədər belə boz içində şişəklər var, bunlar mənimdir. Boz şişəklər, hamısı mənimdir. İnşallah alan olsa, əlaqə saxlasın, zəng eləsin, gəlsin, yıxsın, aparsın. İçinde 30 tane belə beyləqanlı erkeği var. Heyvan içinde bak 300 tanesi, 350 tanesi bak belə birinci qarına xamış şeydi. Bak belə birinci qarına. Bunlar hamısı birinci qarınadır. Bak gördüğün bu yerli şeyler hamısı birinci qarınadır. Bunlar hələ ki doğmayıb. Bak belə çəkirəm baxın qardaşlar. Heyvan sortuna söz ola bilməz. Heyvan super sort heyvandır. Nə tər videoda görsən o formada var. Da maşallah olsun. Bunu alan öyle bilim ki and ol Allah'a bunu 10 il saxlayır əl vurmadan. Qocası yox, bir şey yox. Bunların hamısı birinci qarınadır. Bu qara da birinci qarınadır. 500 heyvandır. 500. Heyvanı bayağı da dedim. İçinde böyle 20-25 tane kulaklı qon var. Yerdə qalan kəriş şeydi. Beyləqan tatarların beyləqandan qara dolaqdır. Bax belə içində vot yerli heyvanlar çəkirəm. Baxın, qızılı yerli heyvanlar. Bunlar hamısı birinci qarına xamış şeydi. Bunlar hamısı da doğmamış şeylerdir babalar. Bak böyle kızıl yelin heyvanları. Bak size çekip gösteririm kardeşler. Bakın bak böyle vot yeline bak. Kırmızı yelin heyvanlardır. İnşallah alan olsa eləqə saxlasın. Əziz kardeşler.